Buyurun. Səbinə müəllimə. Səbinə Emrahlı Profzalan müəllimə. Buyurun müəllimə. Səsi açsın, səs bağlıdır. Səbinə müəllimə. Axşamınız xeyir müəllimə. Nasıl xeyir müəllimə? Buyurun. Mədəniyyət prinsipi nədir? Digər adı nədir? Mədəniyyət prinsipi dünyəvilikdir. Onu təzə öyrənmişəm. Mən də testdə düşmüşdü dərsəm. Deyirəm ayolub, testdə bu mədəniyyət nədir? Bəlkə də yadımdan çıxmışdı. Sonra bilmişəm ki, dünyəvilikmiş. Nədir? İzahını verin. Olmasa. Mədəniyyət dövlətdən, dindən ayrılıb dünyəviliyi mən elə öyrənmişəm. Belə dövlətdən, dindən ayrılıb. Din dövlətdən ayrı belə qaydası belə. Pedaqoji prosesin tamlığı nədir? Pedaqoji prosesin tamlığı bax, onu da başa düşməmişəm müəllimə. Onu bu dərsin içində əsas mən öyrənmişəm, belə bilirəm də, elə bil özüm üçün öyrənmişəm. 9 dənə didaktik prinsipləri. Pedaqoji tamlığı başa düşməmişəm. Baxın müəllimə, pedaqoji tamlıq budur ki, tutaq ki, burada həm öyrədici olmalıdır, həm tərbiyə edici, həm də inkişaf edici. Bu nə deməkdir? Tutaq ki, hər hansı və mən sizə bir məşğələ keçirəm uşaqlara, yəni üzüm haqqında məlumat verirəm, amma üzümün faydası haqqında məlumat vermirəm. Yəni mən burada nə edirəm? Pedaqoji prosesin tamlığını pozmuş oluram. Yəni əgər bunlardan biri pozularsa, yəni bu 3 dənədən biri olmazsa, onda pedaqoji prosesin tamlığı pozulmuş olur. Əgər üçü də bir olarsa, bütöv olarsa, onda qorunmuş olur. Yəni bu deməkdir. Qiymətləndirmə standartı. Qiymətləndirmə standartı. Onda. Bunlar təzə mövzulardır dəsən. Bunları keçmişsiniz, bilirəm, yazılıb PDF-lərini atmışsınız. Prosto onları tam başa düşməmişəm onda. Bir dənə izahını verərdiniz. Yenə deyirəm, keçdiyim mövzular bunlardır. Onları mən indi başa... Siz kayda qulaq asmamışsınız? Qulaq asmışam. Prosto yadımdan çıxır, yalan sözünü açıqı deyərdim. Qiymətləndirmə standartı budur ki, yəni təhsil alanların nailiyyət səviyyəsinə qoyulan dövlət tələbidir. Yəni qiymətləndirmə standartı həm də nailiyyət nədir? Nailiyyətin özü qiymətləndirmədir. Yəni açar söz nailiyyətdir. Açar söz nailiyyətdir də. İnkişaf yönümlülük kimi. İnkişaf yönümlülük nədir? İnkişaf yönümlülük İnkişaf yönümlülük odur ki, uşağın diaqnostik qiymətləndirməsi. Diaqnostik yox. Yadımdan çıxır deyirəm, diaqnostik. Diaqnostik deyil, yox. İnkişaf yönümlülük. Elə bir uşağın İnkişaf yönümlülük. nailiyyətinin, yəni uşağın hansı ki biliyi, bacarığı və vərdişlərinin inkişafının təmin olunmasıdır. Yəni siz əgər bir uşağın tutaq ki inkişafını aparırsınızsa, yəni necə? Müəllimə izah vermişəm kaydımda, onu mənə deyə bilərsiniz. Əgər baxmısınızsa deyəcəksiniz. Yadımdan çıxır. Daha doğrusu baxmışam, baxmana. Prosto yadımdan çıxır müəllimə. Baxın müəllimə, tutaq ki, mən bir uşağa 3 dairəsində deyirəm ki, 3 dairəsində tutaq ki, Agin bunu mənə say çöplərlə, kruizer çöpləri ilə. Agin mənə 3 dairəsində kruizer çöpləri ilə sayır. Mən nə edirəm? Mən əgər uşağa 5 dairəsində deyirəm ki, 5 dairəsində say deyirəmsə, növbəti verirəm də onu öyrənməyə. Əgər bunu mən edirəmsə, demək ki, uşağın inkişafını aparıram. Yox, əgər mən uşağın inkişafını aparmıramsa, uşaq 3 dairəsində sayırsa və uşağı heç bir tutaq ki, onun inkişafını aparmıram da, tutaq ki, 5 dairəsinə qədər saymasını demirəm və uşağa liberal müəllimi olaraq yanaşıramsa,
yəni vehsiz müəllim olaraq, onda mən inkişaf yönümlülük prinsipini pozmuş oluram. Yəni bu deməkdir. Bildim. Buyurun mənim, özünüz nə bilirsinizsə onu deyin. Necə? Özünüz nəyi bilirsinizsə onu, yadınızda nə qalıbsa onu deyin. Azərbaycançılıq nədir? Azərbaycançılıq Aha. vətənpərvərlik, milli adət-ənənələr, ondan sonra bayrağımız, gerbimiz, bunlar Azərbaycançılıqdır. Varislik. Varislik bir-birindən əlaqəli, elə bir sahədə mürəkkəbə belə başa düşülür. Varislik. Aha. Sonra integrallik elə bir ki, bir-birindən mövzular əlaqələndirilir də belə, bir-birindən əlaqələndirilir. Aha. Şəxsiyyət yönümlülük nədir? Nə? Şəxsiyyət yönümlülük. Şəxsiyyət yönümlülük budur ki, elə bir ki, idrakdır, ünsiyyətdir, ondan sonra milli bəşəri dəyərlərdir, ondan sonra psixomotordur. Bunlar hamısı şəxsiyyət yönümlülüyə aiddir. Uşaq yönümlülük. Uşaq yönümlülük uşağın meyil və maraqlarına aiddir. Uşağın meyil marağı nəzərə alınırsa, bunlar uşaq yönümlülükdür. Tələb yönümlülük. Nə? Tələb yönümlülük. Hə, tələb yönümlülük elə bir ki, yeni elə bir ki, kompüterlə işləmək, yeni elə bir ki, kompüter, planşet, bunlarla dərs keçirilirsə, kompüterlə, yəni nə bilim, yeni şeylərlə də necə deyirlər, yadımdan çıxdı. Yəni texnologiya ilə. Texnologiya ilə dərs keçirilirsə, bunlar tələb yönümlülükdür. Təhsildə bərabər imkanların yaradılması nədir? Təhsildə nə? Bərabər nə yaradılması? Bərabər imkanların yaradılması. Bərabər imkanların yaradılması. Elə bil müəssisənin infrastrukturuna uyğun şərait yaradılırsa, elmi müəssisədə, bu olur təhsildə bərabər imkanların yaradılması. Uşaqların elə bil maraqları nəzərə alınırsa, olur təhsildə bərabər imkanların yaradılması. Uşaqlar təhsil müəssisəsində elə bil. Onlar şərait yaradılırsa, əyanilik. Əyanilik də elə bir müəllimə dərsi əyani vasitələrlə keçirsə, əyani göstərirsə, dərsi izah edirsə, bu olur əyanilik. Bəli. Sonra siz mənə deyin, dəstəkləyici mühitin yaradılması nədir? Dəstəkləyici mühitin yaradılması nədir? Dəstəkləyici mühit. Pedaqoji prosesin maddi texniki baza əsasında elə bir ki, mənəvi psixoloji mühit yaradılırsa, bu olur dəstəkləyici mühit. Təhlükəsiz şərait yaranır. Elə bir. Bu olur dəstəkləyici mühit. Yəni, bütöv cümlə formasına deyə bilərsiniz. Necə? Bütöv cümlə formasına deyə bilərsiniz. Yəni, Pedaqoji mənəvi baza əsasında yaradılması. Sağlam mənəvi psixoloji mühitin təşkil edilməsi, keyfiyyətin səmərəli yüksədilməsinə və əlverişli təhlükəsiz şərait yaradılır. Dəstəkləyici mühitin yaradılması. Bəli. Çox sağ olun müəllimə, təşəkkür edirəm. Sağ olun, inansız müəllimə. Məndə də əsas göz yaddaşdır. Mən testləri belə baxanda yaxşı işləyirəm. Belə sual cavab verəndə biraz çaşıram. Yadımda qalmır. Mənə dərd alıb ki, bir dənə diaqnoz
Testləri yazan müsahibədə çətinlik çəkən. Mənə bu çətinlik gəlir. Ən çətinlik çəkdiyim Yo, o da olacaq. Onu da təsirə gələcək mənə narahat olmayın. dərsdə yazıram, başa düşürəm, gözümün qabağına gələndə yazıram, başa düşürəm. Belə çətinlik, amma belə çətinlik olur mənim üçün. Yaxşı olacaq mənim ötəsindən gələcək. Siz İnşallah. keçək müsahibədə İnşallah sizə heç nədir Allahın izni ilə. keçərik. Çox sağ olun müəllim. Allah razı olsun. Siz sağ olun. Elə müəllimə. Axşamınız xeyir müəllimə. Hər vaxtınız xeyir müəllimə. Buyurun müəllimə, siz deyin pedaqoji prosesin tamlığı nədir? Pedaqoji prinsipin tamlığı təlim-tərbiyə prosesinin öyrədici, tərbiyəedici, inkişaf etdirici xarakter daşımasıdır. Aha. Mədəniyyət prinsipi. Mədəniyyət prinsipi dünyəvili didaktik prinsipdir deyən gəlirəm. Tədrisdə maksimal dərəcədə ölkənin, xalqın, mədəniyyətin dəyərlərini çatdırır. Yəni din həm də dünyəvili prinsipimizdə din dövlətdən ayrıdır. Aha. Sistemlilik, ardıcıllıq. Orada tədris prosesində məntiqi əlavələrin gözlənilməsidir. Dərs materiallarının daha asan, aydın, səlis qavramasını təmin edir. Aha. İdrak fəallığı. İdraç fəallığı kognitiv xarakter daşıyır. Orada fəal təlim şəraitində reallaşdırmasına imkan verir. Uşaqlarda problemin həlli, mən əsas açar söz elə saxlamışam, problemin həlli tələbatını, idraç proseslərinin fəallaşdırmasını gücləndirir. Aha. Azərbaycançılıq. Azərbaycançılıq burada uşaqlara xalqımızın vətənpərvərlik ruhunda tərbiyə edilir. Uşaqlarda xalqımızın vətənə, millətə, bayrağa, Azərbaycan xalqının tarixinə, dilinə, adət-ənənələrinə hörmət öyrədilir, uşaqlarda aşılanır. İnklüziv təhsil. Necə müəllim? İnklüziv təhsil. Hə, inkluziv təhsil uşaqların deməli maddi, mənəvi imkanlarından asılı olmayaraq, sağlamlığından asılı olmayaraq təhsilin hamı üçün əlçatan olması deməlidir. Qapı bağla. Hamı üçün əlçatan olması deməkdir. Fəaliyyətin stimullaşdırılması. Necə? Fəaliyyətin stimullaşdırılması. Hə, fəaliyyətin stimullaşdırılması. Aha. Burada deməli pedaqoji prosesin səmərəli, effektiv qurulması, uşaqların təlimə marağının artırması deməkdir. Aha, əhsən. Şəxsiyyət yönümlülük nədir? Şəxsiyyət yönümlülük uşaqlarda zəruri həyati bacarıqların, dəyərlərinin formalaşmasıdır. Bura idraç bacarıqları, ünsiyyət bacarıqları, psixomotor bacarıqlar, kiçik, böyük motor bacarıqları bura aiddir. Uşaq yönümlülük. Uşaq yönümlülük burada uşaqların meyl və maraqlarının nəzərə alınmasıdır. Məsələn, uşaq guşələri üzmüşük, uşaq hansı nəqliyyat guşəsində oynamaq istəyirsə, yəni müəllim bana yox deməməlidir. Uşaqların istəyi nəzərə alınmalıdır. Tələb yönümlülük. Tələb yönümlülük də dövrümüzün, yəni dövrlə əyaqlaşmaq, İKT bacarıqları, kompüter bacarıqları, 4K bacarıqları, bunlar hamısı bura aiddir. Məsələn, biz indi sertifikasiya hazırlaşırıq, dövrlə əyaqlaşırıq. Yəni bu dövrün tələbidir. İnkişaf yönümlülük. İnkişaf yönümlülük də uşaqların idraki fəallıqlarının, təhsil həyatlarının davamlı qiymətləndirilməsi deməkdir. Bu nə deməkdir? Məsələn, uşaq nə isə bacarıb, onu bacarmasa belə, tam o işi həyata keçirməsə belə, onu kiçik qiymətləndirmə. Bu balaca smaylik də ola bilər, əlinə və yaxud da 5 yazmaq da ola bilər. Yəni uşağın nailiyyətini həvəsləndirməliyik. Uşaq alma çəkibsə, onu qırmızı yox, gedib nə bilim yaşıl rəngləyibsə, uşağı acılamamalıyıq ki, yox, niyə bax bu alma qırmızı idi, sən niyə gedib yaşılla rənglədin? Yəni ən azından o formasını çəkib, onu əvvəl həvəsləndiririk ki, afərin nə gözəl çəkimsən. Sonra əyanı və sətura göstəririk ki, bax bu qırmızıdır, bəlkə bununla rənglə. Yəni uşağı qiymətləndirmək lazımdır, həvəsləndirmək. O almanın altından bir ulduz, bir çiçəkmi, bir smaylikmi,
veririk ki, uşaq həvəslənsin. Aha. Sistemlik və ardıcıllıq nədir? Sistemlik və ardıcıllıq tədris prosesində burada məntiqi əlaqələrin gözlənilməsidir. Bir növ varislik didaktik prinsipimiz kimi də, yəni materiallar asan yolla öyrədilməlidir uşaqlara. Aha. Bəli. Diferensiyalaşdırma nədir? Diferensiallaşdırma fərdiləşmə, uşaqların fərdi xüsusiyyətlərini, maraq tələbatlarını bunları nəzərə almaqdır. Allah, çox sağ olun müəllimə, təşəkkürlər. Leyla müəllimə. Sağ olun. Siz sağ olun. Eyma müəllimə. Axşamınız xeyir müəllimə. Hər vaxtınız xeyir müəllimə. Buyurun müəllimə, siz deyin. Pedaqoji prosesin tamlığı nədir? Təlimin öyrədici, tərbiyə edici, inkişaf edici xarakter daşımasıdır. Pedaqoji prosesin tamlığı. Sistemlik və ardıcıllıq. Sistemlik də, ardıcıllıq da bir dəqiqə. Təlimdə məntiqi əlaqələrin həyata keçirilməsi. Yəni ki, məntiqlə də ümumidən xüsusiyə doğru, yəni belə ardıcıllıqla həyata keçirilməsidir. Əyanilik. Əyanilik təlimin əyani vəsaitlərindən istifadə edilərək həyata keçirilməsidir. Uşaq yönümlülük. Uşaq yönümlülük uşaqların uşaq yönümlülük uşaqların bilik bacarığını həyata keçirilməsidir. Meyl marağını, mən biraz qarışdırdım. Uşağın meyl marağının uyğun tədrisin həyata keçirilməsi, təlimin uşağın meyl marağına uyğun həyata keçirilməsidir. İnkişaf yönümlülük. İnkişaf yönümlülüklə idraki fəallığı, uşaqda idraki fəallığı, onun nailiyyətinə qiymət verilməsidir. İdrak fəallığını artırmaq, uşağın nailiyyətlərini dəyərləndirmək, belə. Tələb yönümlülük. Tələb yönümlülük də İKT bacarıqlardır, müasir tələblərə uyğun məşğələmizin qurulmasıdır. İdrak fəallığı. Bəli. İdrak fəallığı. İdrak fəallığı da uşaqlarda idraki biliklərin genişləndirilməsi, mən belə başa düşürəm, idrak tələb edən üsullardan istifadə olunmasıdır. Aha, bəli. Qiymətləndirmə standartı nədir? Qiymətləndirmə standartı təhsil alanlarının nailiyyətinə qoyulan dövlət tələbidir. Fəaliyyətin stimullaşdırılması. Fəaliyyət stimullaşdırılması, bir dəqiqə müəllimə yadıma salım. Buyurun. Fəaliyyətin stimullaşdırılması da uşaqların təlimə maraqlılığının artırılması, bizim uğurlu təlim verməyimizdən asılıdır da. Uşağa stimullaşdırır, ona daha yaxşı öyrətməyə səbəb olur bu stimullaşdırma. Dəstəkləyici mühitin yaradılması. Dəstəkləyici mühitdə pedaqoji prosesə tamlığı, sonra maddi texniki baza əsasında sağlam pedaqoji mühitin yaradılması, onların təhlükəsinin təmin edilməsidir. Azərbaycançılıq. Azərbaycançılıq da rəmzlərimizə hörmət, milli bəşəri dəyərlərimizə hörmət, milli xüsusiyyətlərimizi nəzərə almaqdır. Dəyərlər əsasında onları Azərbaycançılıq ruhunda tərbiyə etməkdir. Mədəniyyət prinsipi. Mədəniyyət prinsipi bir dəqiqə. Bu da dünyəvilikdir, din dövlətdən ayrıdır. Bütün dillərə hörmət edirik. Yəni ki, hər kəsə, hər bir dilə hörmət etmək bizim borcumuzdur. Uşaqları bu ruhda tərbiyə edirik. Əhsən. Çox sağ olun müəllimə, təşəkkürlər. Buyurun müəllimə. Mən çıxa bilərəm müəllimə. Çıxa bilərsiniz. Çox sağ olun. Buyurun. Sonra Günel müəllimə. Sağ olun müəllimə, axşamınız xeyir olsun. Xeyir müəllimə. Buyurun müəllimə, pedaqoji prosesin tamlığı nədir? Təlim-tərbiyə prosesi öyrədici, tərbiyə edici və inkişaf etdirici olmalıdır. Bir növ, demək, əgər biz uşağa gil düzəltməyi başa salırıqsa, əgər necə deyim, yəni gildən nəsə düzəltməyi başa salırıqsa, o gili göstərmiriksə, demək bütövlük pozulmuş sayılır. Aha, inteqrativlik.
İnteqrativlik odur ki, demək, məzmun komponentlərinin bir-birini əlaqələndirilməsi deməkdir. Əyanilik. Əyanilik də odur ki, yəni elə bil müəllim əyani vasitələrdən istifadə edərkən onları təkcə şəkillərlə göstərməməlidir, həm də o hiss edilə bilən olmasıdır. Əməkdaşlıq. Əməkdaşlıq prinsipi təlim prosesində uşaqların və böyüklərin birgə fəaliyyəti nəzərdə tutulur. Şəxsiyyət yönümlü. Necə? Şəxsiyyət yönümlü. Şəxsiyyət yönümlülük isə bir növ burada təhsil alanların psixomotor, ünsiyyət fəaliyyətləri, həyati bacarıqları inkişaf edir. Milli bəşəri dəyərlər burada əsas formalaşdırması əsas rol oynayır. Uşaq yönümlülük. Uşaq yönümlülükdə isə uşağın meyl və marağı, istedad potensialının reallaşdırması, bir növ onun inkişafına yönəldilir. Təlimin diferensiyalaşdırması. Təlimin diferensiyalaşdırması uşaqların öyrənmə tərzləridir. Burada elə bil ki, uşaqların meyl və marağına, şəxsiyyət tipinə, öyrənmə tərzlərinə və elə bir diferensial təlim odur ki, müəllim təlim prosesini güclü və zəif uşaqları bir-birindən elə bil ayırd etməyi bacarmalıdır da. Məsələn, uşaq var ki, güclüdür, bilməlidir ki, hansı uşaq nə səviyyədədir, şeir öyrədəndə də, ümumiyyətlə dərsi başa salanda da, yəni bilməlidir ki, hər bir uşağın səviyyəsini bilməlidir. Azərbaycançılıq. Azərbaycançılıq Azərbaycan xalqının milli mənəvi dəyərləri, milli vətənpərvər ruhunda uşağı elə bil formalaşdırması nəzərdə tutulur. Varislik. Varislikdə bir-birini tamamlanması kimi nəzərdə tutulur. Ən çox da elə bil ilkin dəyərlər, sadədə mürəkkəbə doğru olmalıdır varislikdə. İnkişaf yönümlülük. İnkişaf yönlü uşaqların inkişafına yönəlmişdir bir növ. Elə bil ki, burada ən çox uşağın idraç fəallığı nəzərə alınır. Sonra idraki demək, diaqnostik qiymətləndirmə kimi nəzərdə tutulur da, diaqnostik qiymətləndirmə. Tələb yönümlülük. Dövrlə ayaqlaşma. Müəllim əgər gedib internetdə axtarışlar edirsə, demək dövrlə ayaqlaşır da. Bəli. Çox sağ olun, müəllimə təşəkkürlər. Buyurun. Ülviyə müəllimə. Bəli. Buyurun müəllimə, siz deyin. Şəxsiyyət yönümlülük nədir? Uşaqlara lazımi həyatı zəruri bacarıqları qavratmaqda. Qiymətləndirmə standartı. Qiymətləndirmə uşağın elə bil inkişafını izləyirik də. Yəni, təhsil alanın nailiyyət səviyyəsinə qoyulan dövlət tələbidir. Bəli. Standart. Təlimdə diferensiyalaşdırma. Uşağın dərsi qavramağı hansı nə dərəcədə, yəni ki, çətin qavrayana biraz asan suallar, asan tapşırıqlar veririk, yaxşı, onun potensial bacarığından asılıdır da. İnklüziv təhsil. Uşağın sağlamlığından, maddi, mənəvi halından asılı olmayaraq ümumi təhsil əlçatan olmalıdır hamıya. Bəli. Tələb yönümlülük nədir? Tələb yönümlülük dövrün tələbi, yəni yeni forma, metod, üsullardan istifadə etmək, İKT-dən istifadə etmək, yeni layihələr də ora aiddir. Təhsildə bərabər imkanlar. Bərabər imkan elə bil yəni ki, elə bu diferensiallaşma kimi gedir da, elə müəllimə? Yəni, hər bir kəsin eyni təlim şəraitinin yaradılması. Mühitin yaradılması. Mədəniyyət prinsipi. Bəli? Mədəniyyət prinsipi. Mədəniyyət prinsipi biraz belə başqa adı dünyəvilikdir. Yəni ki, hamıya hörmətlə, xüsusi dinindən, irqindən asılı olmayaraq, cinsiyyətindən, gender bərabərliyi də ona aiddir, asılı olmayaraq, yəni hörmətlə yanaşma.
Varislik. Varislik sadədən mürəkkəbə, yaxından uzağa, çətindən asanda elə bil təhsilimizi təqdim eləməliyik uşaqlara. Aha. Sistemlilik və ardıcıllıq nədir? Sistemlik və ardıcıllıq o da varislik kimidir də müəllimə. Varislikdir. Elə? Yox, eyni deyil. Tam eyni deyil. Aha. Oxşar deyirəm. Ha, sistemlik və ardıcıllıq. Məntiqi Bəli. əlaqələrin gözlənilməsi. Məntiqi bəli. Ha, əlaqələrin gözlənilməsi. Sonra və dərs materialının daha asan qavranmasını təmin edir. Aha. Sonra Aydın. əməkdaşlıq prinsipi. Əməkdaşlıq elə bir subyekt də, yəni müəllimlə uşaq, yəni əməkdaş olmalıdırlar. Yəni avtoritar deyil də, demokratikdir. Yəni uşaq Aha. özünü sərbəst hiss eləməlidir, asan təqdim eləməliyik oyun formasında. Bəli, doğrudur. Çox sağ olun. Həvəsləndirir. Təşəkkürlər. Sağ olun müəllim. Buyurun. Çox sağ olun. Siz sağ olun. Orxan profil olan müəllimə. Axşamınız xeyir müəllimə. Hər vaxtınız xeyir. Pedaqoji prosesin tamlığı nədir? Pedaqoji prosesin tamlığı təlim-tərbiyə prosesinin öyrədici olması, inkişaf etdirici xarakter daşımasıdır müəllimə. Uşaq yönümlülük. Təlim-tərbiyə prosesinin bilavasitə uşaqların meyil və marağına, istedadına, potensialına uyğun tətbiq etmək. İnkişaf yönümlülük. İnkişaf yönümlülük uşaqların idraki fəallığına, təhlillərin qiymətləndirilməsi, bilik bacarıq vərdişlərinin inkişafının təmin olunması. Tələb yönümlülük. Tələb yönümlülük müəllimə İKT bacarığı nəzərdə tutulur. Yəni tərbiyəçi müəllim dövrlə ayaqlaşır. Əyanilik. Əyanilik müəllimə təlim-tərbiyəni konkret və əyani vasitələr, texniki baza vasitəsilə tətbiq edir. Qiymətləndirmə standartı. Təhsil alanların nailiyyətlərin dövlət təhsil alanların əzbərləmişəm onu. Səviyyəsinə qoyulan dövlət tələbidir. İdrak fəallığı. İdrak fəallığı koqnitiv xarakter daşımalıdır. Fəal təlim şəraitində reallaşmalıdır. İdraki prosesləri elə bil ki, inkişaf etdirməlidir, gücləndirməlidir. Mədəniyyət. Uşağın idrakına yönəlik olmalıdır da, yəni. Aha. Mədəniyyət prinsipi. Mədəniyyət prinsipi müəllimə dünyavilik prinsipi də gedir də. Aha. Ölkəsindən, dinindən, dilindən asılı olmayaraq bütün uşaqlara eyni yanaşmalıyıq. Azərbaycançılıq. Azərbaycançılıq milli bəşəri dəyərlərimizə hörmət, gerbimizi, himnimizi tanımaq, dövlətimizə hörməti, düzgünlüyü aşılamalıyıq. Bəli, doğrudur. Çox sağ olun müəllimə, təşəkkürlər. Siz sağ olun müəllimə. Buyurun. Hüseynə Abdiyeva profil olan müəllimə. Axşamınız xeyir müəllimə. Hər vaxtınız xeyir. Pedaqoji prosesin tamlığı nədir? Pedaqoji prosesin tamlığı öyrədici, tərbiyəci, inkişaf edici təlimdir. Qiymətləndirmə standartı. Qiymətləndirmə standartı uşaqların nailiyyətlərinin dəyərləndirilməsidir. Nailiyyət səviyyəsinə qoyulan dövlət tələbidir. Azərbaycançılıq. Azərbaycançılıq bayrağımızı, gerbimizi, milli bəşəri duyğularımızı uşaqlarda inkişaf etdirmək, bayrağımız, gerbimiz haqqında Azərbaycançılıqda uşaqlara başa salmaq, öyrətmək. Mən belə başa düşmüşəm. Varislik.
Varislik sadədən mürəkkəbə prinsipidir, ümumidən xüsusiyə. Aha. Uşaq yönümlülük. Uşaq yönümlü uşaqların meyl marağını nəzərə almaq, onların potensialını nəzərə almaqdır. Təhsildə bərabər imkanların yaradılması. Təhsildə bərabər imkanların yaradılması, uşaqlara təhsildə hamı üçün təhsilin əlçatan olması, uşaqlara bərabər imkanların yaradılması, onlara fərq qoyulmaması. Şəxsiyyət yönümlülük. Necə müəllimə? Şəxsiyyət yönümlülük. Şəxsiyyət yönümlülük uşaqların idraki ünsiyyəti, psixomotor bacarıqları, milli bəşəri keyfiyyətləri uşaqlarda inkişaf etdirmək. Uşaq yönümlülük. Uşaq yönümlü uşaqların meyl marağını nəzərə almaq. Aha. Əməkdaşlıq prinsipi. Əməkdaşlıq prinsipi təhsildə üçbucaq, mən elə bilirəm də, müəllimə bilmirəm düzmü, üçbucaq prinsipidir. Müəllim, valideyn, uşaq əməkdaşlığı. Bəli. Doğrudur. Çox sağ olun müəllimə, təşəkkürlər. Siz sağ olun müəllimə, Allah razı olsun. Buyurun, siz sağ olun. Günəş profili olan müəllimə. Salam, axşamınız xeyir müəllimə. Hər vaxtınız xeyir. Buyurun müəllimə, siz deyin. Pedaqoji prosesin tamlığı nədir? Pedaqoji prosesin tamlığında öyrədici, tərbiyə edici, inkişaf etdirici əsas sözdür. Burada uşaqlar 4 inkişaf sahəsinə uyğun uşaqları da 4 inkişaf sahəsini inkişaf elətdirməliyik. Əgər bunun birini uşaqlara mənimsətmiriksə, burada prosesin tamlığı pozulur. Qiymətləndirmə standartı. Qiymətləndirmə standartı uşaqların nailiyyət səviyyəsinə qoyulan dövlət tələbidir. Aha. İdrak fəallığı. İdrak fəallığı da təfəkkürün fəallaşdırılmasıdır, problem həll etmədir burada. Kognitiv materialdır, açar sözlər. Əyanilik. Əyanilik də əyani vasitələrdən istifadə etməkdir. Uşağın hissi qavrayışı, əyani vasitələrdən istifadə edəndə uşağın hissi qavrayışı da yaxşı olur. Marağın stimullaşdırılmasıdır burada əyani vasitələr. Nə? Uşaq yönümlülük. Uşaq yönümlülük də uşağın meyl marağını nəzərə alaraq təlimin təşkilidir. Yəni uşaqlar hansı formada öyrənirsə təlimi o formada mənimsətmək lazımdır, təşkil etmək lazımdır. Azərbaycançılıq. Azərbaycançılıq da uşaqları vətənpərvərlik ruhunda yetişdirmək, fəal vətəndaş mövqeyi, tarixi mədəniyyətimizi inkişaf elətdirmək, uşaqlarda öyrətmək belə. Varislik. Varislik də proqramın ardıcıllığı, bir-birini tamamlamağıdır. Yaş qruplarına uyğun ardıcıllıqla proqramın təşkilidir varislik. Bəli, doğrudur. Çox sağ olun müəllimə, təşəkkürlər. Mən sizə bir sual verim. Mən burada uşaq yönümlüdür, diferensiallaşmadır, bir də bərabər imkanlardır. Orada uşaqların üçündə də meyl marağı nəzərə alınır. Bunları testdə necə ayırmaq olar? Mən bunları çaşıram həmişə. Baxın, təhsildə bərabər imkanlarda, yəni hər bir təhsil alan üçün eyni təlim şəraitinin yaradılmasıdır. Yəni eyni təlim şəraiti nədir? Hər bir uşağa yəni ayrı-ayrı yanaşılmalı deyil, eyni yanaşılmalı. Yəni eyni belə deyim də təlim şəraiti olmalıdır. Sonra nə edirsiniz? Bir də uşaq yönümlü, burada da meyl maraq var. Aha. Uşaq yönümlülükdə hələ burada meyl maraq olduğu kimi qalır. Burada əsas gedir uşağın istedad potensialının reallaşdırılmasına və inkişafına yönəldilməlidir. Uşaq yönümlülükdə budur. Sonra bir də diferensiallaşdırma. Diferensiallaşdırma da ki, uşağın fərdi maraqlarının nəzərə alınmasıdır. Yəni hər bir uşağa fərdi yanaşılmalıdır. Yəni ayrı yanaşılmalıdır, individual yanaşılmalıdır diferensiallaşdırmada. Yəni onların öyrənmə tərzləri nəzərə alınmalıdır.
budur müəllimə. Sağ olun müəllimə. Buyurun, siz sağ olun. Sonra Aysu müəllimə. Axşamınız xeyir. Hər vaxtınız xeyir müəllimə. Əyanilik nədir? Əyanilik təlim prosesində əyani vəsaitlərdən istifadə olunması. Təlimdə differensiyalaşdırma, Differensiallaşdırma uşaqların fərdi xüsusiyyətlərinin nəzərə alınmasıdır. uşaq yönümlülük, Uşaq yönümlülükdə uşaqların meyl və maraqlarının nəzərə alınması. tələb yönümlülük, Tələb yönümlülükdə ümumi inkişafla bağlı, yəni cəmiyyətin və dövlətin dəyişən tələblərinin nəzərə alınmasıdır. fəaliyyətin stimullaşdırılması, Fəaliyyətin stimullaşdırması uşaqların təlimə marağını artırmaqdır. sistemlilik, ardıcıllıq, Ümumilikdə məntiqi əlaqələrin gözlənilməsidir. Yəni məntiqi ardıcıllığın həyata keçirilməsidir. idrak fəallığı, İdrak fəallığı uşaqların idrak fəallığında idrakını inkişaf etdirmək üçün idraka yönəltmək lazımdır. Yəni təlim prosesini idraki məsələlərə yönəltmək lazımdır. Problem həll etmə belə bir şeylər. inklüziv təhsil, İnklüziv təhsildə bütün uşaqlar üçün təhsil əlçatandır. Onların yəni maddi, mənəvi sağlamlığından asılı olmayaraq bütün uşaqlar üçün təhsil əlçatandır. varislik, Varislik sadədən mürəkkəbə prinsipidir. Yəni asandan çətinə doğru gedir. Azərbaycançılıq, Azərbaycançılıq uşaqları vətənpərvər ruhda böyütmək, onları adət-ənənələrinə, dilinə hörmət hissi aşılamaqdır onlarda. bəli, doğrudur. Çox sağ olun müəllimə, təşəkkürlər. Sağ olun. Buyurun. Pərvanə müəllimə, Bəli. buyurun müəllimə, siz deyin, qiymətləndirmə standartı nədir? Qiymətləndirmə standartı təhsil alanların nailiyyət səviyyəsinə qoyulan dövlət tələbidir. İdrak fəallığı, İdrak fəallığı deyərdim ki, yəni uşaqların təfəkkürünü fəallaşdıraraq təlim keçmək və burada onların problem həll etməyə, idraki proseslərinin fəallaşmağını təhrik etməkdə daha yaxşı fəal olsunlar. mədəniyyət prinsipi, Mədəniyyət prinsipi dünyəvilik prinsipidir. Burada müxtəlif bu mədəniyyətlərə hörmət, müxtəlif ölkələrin, xalqın mədəniyyətin dəyərlərini hörmət etmək və ümumiyyətlə mədəni dəyərlər tədris etmək uşaqlara. dəstəkləyici mühitin yaradılması nədir? Bu maddi texniki baza əsasında sağlam belə mənəvi psixoloji mühit yaratmaq, keyfiyyəti, səmərəliliyi yüksəltmək. Nəticə yönümlülük, Nəticə yönümlülük, yəni qabaqcadan məqsəd qoymaq. Hansı təlim sonunda hansı məqsəd nail olmaq istəyiriksə, onu qabaqcadan təyin eləmək, müəyyən eləmək. sistemlilik və ardıcıllıq, O məntiqi uyğunluq kimi deyərdim ki, məntiqi əlaqələri gözləmək, dərs materialları uşağı daha asan qavraması üçün bu məntiqi ardıcıllığı gözləmək üçün. inklüziv təhsil, İnklüziv maddi, mənəvi və sağlamlığından potensial, öyrənmə potensialının asılı olmayaraq təlim prosesini hər kəs üçün əlçatan olması. əməkdaşlıq prinsipi, Əməkdaşlıq uşaqlarla böyüklərin, yəni təhsil verənlərin, valideynlərin, yəni birlikdə fəaliyyəti. bəli, doğrudur. Çox sağ olun müəllimə, təşəkkürlər. Siz sağ olun, mən təşəkkür edirəm. Buyurun. Zümrüd müəllimə, Buyurun müəllimə, axşamınız xeyir. hər vaxtınız xeyir. İnklüziv təhsil, İnklüziv təhsil hamı üçün ələ çatan olmasıdır. Sağlamlığından, maddi problemindən asılı olmayaraq hamıya ələ çatan olmasıdır. Azərbaycançılıq, Vətənpərvər ruhunda uşaqları tərbiyə etməkdir.
Varislik, Varislik sadədən mürəkkəbə doğru, ümumdən xüsusiyə. sistemlilik və Necə müəllimə? sistemlilik və Tədris prosesində məntiqi əlaqələrin gözlənilməsi. pedaqoji prosesində Təlim tərbiyə prosesini öyrədici, tərbiyə edici, inkişaf etdirici xarakter daşıyır. uşaq yönümlülük, Uşaq yönümlülük uşaqların maraqlarını uşaqların meyl və marağını təhsil tələbatını ödənilməsinə uşaq yönümlülük. inkişaf yönümlülük, İnkişaf yönümlülük bacarıq və vərdişlərin inkişafının təmin olunması. tələb yönümlülük, Tələb yönümlülük dövrlə ayaqlaşa bilmək, İKT bacarığıdır. Ehtiyac və tələblərin nəzərə alınmasıdır uşaqların. əməkdaşlıq prinsipidir. Əməkdaşlıq prinsipi təlim prosesində uşaq və böyüklərin birgə fəaliyyəti üçün olan prinsipdir. Fəaliyyətin stimullaşdırılması, Fəaliyyətin stimullaşdırması, pedaqoji prinsipin səmərəli və effektiv qurulması, uşaqların təlim marağının artırılması üçün onların fəaliyyətindəki bütün irəliləyişləri qeyd olunmasıdır. mədəniyyət prinsipi, Mədəniyyət prinsipi dünyəvilikdir. Tədrisdə mədəniyyət dəyərlərinin çatdırılmasıdır, mədəni dəyərlərini tədris etməkdir. Din dövlətdən ayrıdır. varislik, Varislik sadədən mürəkkəbə. doğrudur. Çox sağ olun müəllimə. Siz də sağ olun. Asif Qutbala müəllimə. Bəli, müəllimə, axşamınız xeyir. Hər vaxtınız xeyir. Yəni sizdən sonra artıq testlərə keçirik inşallah. İnklüziv təhsil nədir? İnklüziv təhsil təhsil sisteminin hər kəs üçün əlçatan olmasıdır. Psixoloji durumundan asılı olmayaraq təhsilin hər kəs üçün əlçatan olmasıdır. Pedaqoji prosesin tamlığı, Pedaqoji prosesin tamlığı təlim-tərbiyə prosesinin öyrədici, tərbiyə edici, inkişaf etdirici olması, xarakter daşımasıdır. dəstəkləyici mühitin yaradılması, Dəstəkləyici mühit burada mənəvi psixoloji mühitin yaradılmasıdır. Maddi texniki baza əsasında mənəvi psixoloji mühitin yaradılması. qiymətləndirmə standartı, Qiymətləndirmə standartı uşaqların, yəni təhsil alanların nailiyyətinə qoyulan dövlət tələbidir. idrak fəallığı, İdrak fəallığı burada yəni idrakla bağlıdır. Uşaqların idraki maraqlarının artırılması nəzərdə tutulur. Yəni problem həll etmə bura daxildir. varislik, doğrudur, varislik. Varislik sadədən mürəkkəbə doğru prinsipinə əsaslanır. Aha. Yaxından uzağa prinsipi bura daxildir. Şəxsiyyət yönümlülük nədir? Şəxsiyyət yönümlülük uşaqların həyat üçün zəruri bilik və bacarığa yiyələnməsi. Yəni hərtərəfli inkişafı, uşaqların hərtərəfli inkişafı nəzərdə tutulur. Dəstəkləyici mühitin yaradılması, Dəstəkləyici mühit. Burada maddi texniki baza əsasında uşaqların mənəvi psixoloji mühitinin yaradılması. əməkdaşlıq prinsipi, Əməkdaşlıq uşaqların böyüklərlə əməkdaşlığı nəzərdə tutulur. aha, Birgə fəaliyyəti, əməkdaşlığı. aha, bəli. Siz mənə deyin, əyanilik prinsipi nə oldu? Əyanilik, əyani vəsaitlərdən istifadə. Yəni uşaqlar əyaniliklə daha yaxşı qavrayır və uzun müddətli, onların yadda saxlaması uzun müddətli olur. Təlimdə diferensiyalaşdırma, Fərdi diferensiallaşma hər bir uşağın fərdi xüsusiyyətləri nəzərə alınaraq onlara diferensial yanaşmadır. Yəni onların fərdi xüsusiyyətləri nəzərə alınmalıdır. Hər bir uşaq. doğrudur. Çox